Qarabağdakı qanunsuz erməni silahlı birləşmələrinin tez-tez atəşkəsiz pozması Azərbaycan ordusunun səbirsizliyini doldurdu. Üstəlik, bir neçə istiqamətdə erməni yaraqlılarının bastırdıqları minaların Azərbaycanın mülki əhalisinə ziyan vurması erməni hərbi birləşmələrinə qarşı sərt addımlar atmağın vaxtının çatdığına işarə idi. Hərbi bunu bu arada hərbi ekspert ədalət verdiyini bildirib ki, düşmən layiq olduğu şəkildə cəzasını alacaq. Ermənistanın Qarabağ arasında yerləşən silahlı qrupları tərəfindən Azərbaycan ordusunun bir neçə istiqamətdən mövqelərinə atsı silahlardan və yüngül artillerdən istifadə olunmaqla zərbələr endirilib. Atəş üç bir neçə istiqamətdən pozulub. Nəticədə Azərbaycanın iki hərbi quluhçu yaralanıb. Daha əvvəl isə Ermənistan silahlıları Xocavənd rayonu istiqamətində kəşfiyyat-diversiya qrupları göndəriblər. Həmin qrupların bir neçə istiqamətdə əraziyə basdırdıqları minaların partlaması nəticəsində həm mülki vətəndaşlar, həm də polis əməkdaşları həyatını itiriblər. Bütün bu fəaliyyətlər Ermənistanın birgə bəyanatın şərtlərini pozaraq Azərbaycan ərazilərinə qarşı iddialardan əl çəkmədiyini və erməni silahlarını və texnikalarını Azərbaycan ərazilərindən çıxarmaq niyyətində olmadıqlarını, əksinə onlardan istifadə etməklə Azərbaycan ordusunun şəxsi heyətinin və ərazidə bərpa quruculuq işləyə ilə məşğul olan mülki vətəndaşların sağlamlığına ciddi təhlükələr yaratmaqda davam edirlər. Azərbaycan ordusu əsgərimizin, polis əməkdaşlarımızın və mülki vətəndaşların qısasını yerdə qoymayacaq. Düşmən layiq olduğu şəkildə cəzalanacaq. Antiterror əməliyyatı şər yuvasını darmadağın edənə qədər bütün terrorçular ərazimizdən təmizlanana qədər davam edəcək.